Qarabağda Aqsaqqala, Ağbirçaya indi deyirlər, aşı nə böyük kişi, biz hamımız bərabəri filan, indiki dövrdə cavanların belə şeyləri var, indi Allah hamısı xoşbəxt eləsin. Amma Aqsaqqalın, Qarasaqqalın, biraz zəifin, biraz imkansızın, çəliklə yeriyənin yeri başqa cürdür. Onun qədri, qiyməti ayrı cürdür. Bu adamlara ayrı qiymət qoyurdular və analarımız xüsusi zəmbil bağlayırdılar. İndi siz burada bu çox pilləli münasibətə baxın. Misal üçün, mənim anam bir nisbətən cavan idi. Mamalarımıza zəmbil göndərdi. Mama Qarabağda tanın bacısına deyirlər. Mənim atamın 3 maması var idi. Biri lap Ağbirçaydı, 100-ü haqlamışdı. Biri biraz ondan balaca idi, 90-ı haqlamışdı. Biri biraz ondan balaca belə. Və böyük qardaşdan kişiyə doğru pay aparanlar bölünürdü. Böyük qardaşın böyük nəni yapırdı, biz ona qoca deyirdik. Atamızın mamalarına biz qoca deyirdik. Nəni ayrıdır, qoca ayrıdır. Böyük qocanın payını böyük qardaş apardı. Ortancıl qocanın payını və son 5-i qocanın payını mən aparırdım. Mən evdə son 5 idim. Və o yaşlılara, o qocalara biz pay aparırdıq. Anam yaşlı olanlara, anamdan aşağıda olan gəlinlər pay göndərirdi. Misal üçün, anam o qocalardan ummurdu. Amma özündən aşağı yaşlı olan, misal üçün, deyək ki, qardaş arvadından, baldızından, misal üçün, necə deyim sizə, başqa qohumlardan yaşca, məqamca, mövqecə, nüfuzca, hörmətcə ondan aşağıda olan başqa qadınlardan o payı gözləyirdi. Nə gözəl adətiymiş, Əziz. Çox, bəli, çox gözəl. Bu, Noruz bayramının ən böyük xüsusiyyətlərindən biri bayramlaşmadır. Yəni, küsürlərin barışması bizim rəsmi deyirik, da bunu. Amma düşmən olan iki qardaş bir-birinin qapısını açırdı. Böyük qardaş kişiyə böyüklü eləyib gedirdi, kiçik qardaş böyüyü ərköyünü eləyib gedirdi. Yəni, burada da söz, sual ola bilməzdi, nəyə gəlmişsən, Noruz bayramında axı? Burada sual yoxdur artıq. Necə yəni nəyə gəlmişsən? Bu bayram günü, mən bunu gözləmişəm. Bir il, iki il bu bayramı gözləmişik ki, biz barışaq. Yəni, bu soru sual yoxdur. O, cavanların bayramlaşma prosesini deyim sizə. Məsələn, Şuşada bayram, bayaq üzr istəyirəm, Güllü xanım yalançı çərşənbədən danışdı. Mən belə, ona belə baxıram. Yalançı çərşənbə əslində nənələrimiz çərşənbə deyirdilər. O əslində xalqın artıq məşəqqətin, qışın, bozayın, tükənməkdə olduğun, kiçik illərin çıxdığın və gələn həftə artıq çərşənbə başlayın ifadə edirdi. Yalançı idi, heç bir əmək, amma tonqal qalanırdı, tüstü qalxırdı, kəndi şəhəri böyürdü. Mən cəmatımızın xətrinə dəyməsin, biz Şuşada biraz, deyək ki, məsələn, Qazax rayonuna nisbətən, misal üçün Ağdam şəhərinə nisbətən, məsələn, başqa yerlərə nisbətən şəhər kiçik şəhərdir, nisbətən balaca şəhərdir. Rayon da nisbətən balaca rayondur. Amma bu balacalığın bir özəl xüsusiyyəti vardı ki, hamı bir-birini tanıyırdı. Və hamı bir-birini tanıdığına görə də bayramdan kənarda qala, heç kim qala bilməzdi. Yəni, hamı kollektiv şəkildə bayram verirdi. Misal üçün, şəhərin bu başına, o bir başına torba sallamağa gedirdi. Bu, papaq atma yox idi. Biz torba sallamaq deyirdik və torba sallayardıq. Bir dənə şeyi xüsusi vurgulamaq istəyirəm. Şuşada bir özəllikdə budur. Yadıma düşdüyünü torba sallamaq dedim, yadıma düşür. Şuşa həm də ondan xarakterik, o şair Moşu Güyəzənli demişkən, xüsusiyyətə malik idi ki, Şuşada 3 internat məktəbi vardı. Bir nömrəli 8 illik, 2 nömrəli fizika-riyaziyyat təmayüllü, 3 nömrəli orta məktəb vardı. Bir uzun müddət son illərə qədər, yəni Sovet hökumətinin nisbətən axır dövrünə qədər cəmaat arasında detdom deyirdilər, uşaq evi var idi. Bu regional uşaq evi idi, hər tərəfdən, hətta istənilən müxtəlif yerlərindən orada uşaqlar gəlirdi, amma Azərbaycanın çox yerindən var idi. Və üstə gəl bir, iki məktəb vardı. Biri əqli qüsuru olan uşaqlar üçün məktəb idi, internat məktəb idi. Buna o, necə deyəm, küçədə zarafat edən uşaqlar, həmsə gizlər internat deyirdilər zarafatla. Bir də vardı, sanatoriya meşəçilik məktəbi. Yəni bu, meşə sağlamlıq məktəbi deyirdilər buna. Burada oxuyan uşaqların hamısı, əksəriyyəti kənardan gələnlər idi. Bax, bu bayram pay vaxtında bu yerli cəmaat onları xüsusi nəzərə alırdı ki, bu uşağın heç kimi yoxdur. Bu detdomdadır, uşaq evindədir, o birisi internatdadır, bu birisi... Məsələn, bayram vaxtaq dərs olurdu, kanikul olmurdu o vaxt, tətil olmurdu. İndi bu uşaq gedə bilmir, Şəkiyə, Şamaxıya, misal üçün deyirəm, yəni. O uşağın mütləq gedirdilər, kimsə tanıdığın, kimsə elə belə tanımadığın, ya müəllimlə danışırdılar. O da bayramı hiss eləsin. Onların bayramlığını mütləq eləyirdilər. Xüsusilə də əqli qüsur olanlar, xüsusilə də o fiziki qüsur olan məktəblər və s. Və müəyyən hissəsini evlərinə qonaq aparırlar, misal üçün. Uşaqlar, mən həmişə jurnalist dostlarıma deyirəm, ərkim ötənlərə ki, məsələn, biz burada 29 il bayramsız qaldıq, bir jurnalistlərin biri bizi evin aparmadı. Gəlif demədi ki, sənin Şuşan işğal altındadır, gəl bu Noruz bayramında gedək bizə. Amma məsələn, orada bunu eləyirdilər. Yəni, o bizim, deyək ki, 88-dən sonra qaçqın düşən çox sayılı qonaqlarımız, qardaşlarımız vardı, Ermənistandan gələndə vardı, Xankəndindən gələndə vardı. Biz onları bayramsız qoymadıq. Misal üçün, o uşaqları bayramsız qoymadıq, xəstələri, qocaları və s. Yəni, bu, böyük bir ənənə idi.
çox bir detal yadıma düşür. Şuşa cəmaatı torba sallayanda torbanı necə tanıyırdı? Məsələn, uşaq evlərində torba yox idi. Mənim anam elə bir naxışla falanla torba tikirdi ki, məsələn, bunu hamı tanıyırdı ki, bu falan kəsin torbasıdır. Buna biraz çox şey qoyun və yaxud falan şey eləyin. Amma bəzin torbası tanımırdı. Uşaq evindəki uşaqlar maykalarının başını bağlayırdılar möhkəm. Ucuna şey salırdılar və o maykanı sallayanda hamı bilirdi ki, bu uşaq evin torbasıdır. Və bir torbaya bəlkə 10 uşağın payını qoyurdular ki, bu onun anası yoxdur, atası yoxdur belə. Kərim əm, kövrəldiniz yenə hiss etdiniz. Mən 130 gündür gözləyirəm, mən düz başa düşün. 29 il yarım Nüşabə xanım dedi, mən Nüşabə xanımdan tam razıyam. Üstə gəl, mənim sübutlarım da var, hər gün internetdə, Facebookda qabağıma çıxır. Hər gün yazmışam ki, az qalıb gedəcək. Cəmaatla gedirdim, əma dedilər, cop eləsən, da bəsdir də. Nə qədər bizə, deyirdim, gələniz gedəcək, o bir ilə. Axı, bu, indi getdi. İndi daha 29 il yarım keçib, bu gün də 130 gün tamam olur. İndi 130 gündə özləmək çətindir axı, biraz belə məndüz başa düşər.